Salam, hər birinizi xoş gördük. Mən Taymin, Azərbaycan dili və ədəbiyyat fənn üzrə təlimçisi Aqil Əliyev. Bu video izahımızda sizinlə Azərbaycan dili və ədəbiyyat sınaq toplumumuzdan, ümumi sınaqlardan 9-cu ümumi sınağın 22-ci sualına baxacaq. Videomuzu axıra kimi izləyin, çünki Azərbaycan dili sualından sonra eyni sınaqdan bir ədəbiyyat sualını izah edəcək. Ona görə də diqqətiniz bizdə olsun. Keçid alırıq sualımıza. 22-ci sual bizdən nə istəyir? Deyir ki, səhərdən bəri su içməyən Vidadin ürəyi yanır, susuzluqdan ağzında dili qurumuşdur. Cümləsinin təhlillə bağlı doğru olmayan fikir müəyyən edin. A bəndi, cümlədəki bütün sözlər qrammatik mənaya malikdir. Təbii ki, əlimizdə əgər bir cümlə varsa, yəni orada sözlərin mütləq bir qrammatik mənası ola bilər. Yəni bu istənilən halda doğru fikirdir. Sözlərin qrammatik mənası var. Tərkib hissələr cümlənin şəxsə görə növləri baxımından fərqlidir. Deməli, bilir ki, bu tabəsi mürəkkəb cümlədir, təhlil edirik. Deməli, Vidadinin ürəyi yanır, bu şəxsi cümlədir, çünki burada mübtəda fikirləşmə olmur. Amma ağzına dili qurumuşdur, qurumuşdur nə? Dili, bu isə mənə şəxsi cümlədir. Qeyd edək ki, bu frazoloji birləşmə deyil, çünki suluqdan həqiqətən də adamın ağzına dil quruya bilir. Bu mənə şəxsi cümlədir. Deməli, bu da doğrudur. Hər iki tərkib hissənin xəbəri frazoloji birləşməni ifadə olunmuşdur. Bəli, bu yanlış fikirdir. Qeyd etdik ki, orada dili qurmaq, məsələn, qorxudan bir söz deyə bilmir, dili qurmaq, bu başqa frazoloji birləşmədir, amma suluqdan həqiqətən adam boğazı quruya bilər, dili quruya bilər, bu həqiqi mənadadır. Yəni, C yanlış fikirdir, çünki bir tərəf frazoloji birləşmədir. Səbəb zəfrinin ifadə vasitəsi hal şəkilçili isimdir. Susuzluqdan, bəli, susuzluqdan hal şəkilçili isimdir və niyə ağzına dili quruyub? Mən susuzluqdan, bu doğru fikirdir. Davam edir. Tabəsi mürəkkəb cümlənin tərəfləri zaman əlaqəsində əlaqələnib, bəli. Səhərdən bəri su içməyən Vidadin həm ürəyi yanır, həm də suludan ağzına dili quruyub. Deyə bu vəziyyətdə müəyyən situasiyadan çıxa bilərik iştirak bağlayısını tətbiq etməklə. Deməli, müəyyən elədik ki, cavabımız məhz burada C bəndidir. Çünki xəbərin biri frazoloji birləşmə deyil. İndisə keçid alırıq ədəbiyyat sualımıza. Ədəbiyyat sualımıza keçid alırıq. Ədəbiyyat sualımız bizim deməli, Məhəmməd Həsən Şəhriyarın Türkün dili şeiri ilə bağlıdır. Deməli, indisə buradan həmən suala baxırıq. Sual bizdən nə istəyir? Deyir ki, Məhəmməd Həsən Şəhriyarın Türkün dili şeirinə aid deyil. Yəni, biz yanlış fikir tapacaq. Dövlətin yeritdiyi ədalətsiz siyasətə etirazdır. Bəli, bilirik ki, Türkün dili şeiri Məhəmməd Həsən Şəhriyar tərəfindən ötən əsrin 60-cı illərində Azərbaycan dilinə qarşı aparılan dövlət siyasətinə qarşı belə deyək, ucaldılan bir səsdir, haqq səsidir və bu doğru fikirdir. Şeirdə təkrar olunan sözlər fikrin daha qabarıq ifadəsində və güclü ahənginə səbəb olur. Bəli, bu da sənə hal doğru fikirdir. Onsuz da hər hansısa bir nəzm parçasında təkririn rolu budur. Əsərdəki məcazlar orijinallığı, obrazlığın artmasına roluna görə diqqəti cəlb edir. Ümumiyyətlə, Şəhriyar dilində məcazların xüsusi bir önəmi var. Həm dil sadəliyi, həm məcazların daha çox xalq ruhuna yaxınlığı Şəhriyar əsərlərinə qeyri-adi bir estetiklik gətirir. Yəni, bu doğru fikrimizdir. Olmaz rədifindən əvvəl gələn sözlərin hamısının zəngin qafiyə olması şeirin ahəngdarlığını daha da artırmışdır. Bilirik ki, o şeirdə kəsil olmaz, həmin olmaz, xəşil olmaz, dil olmaz, əsil olmaz tipli ifadələr var. Bunların içərisində zəngin qafiyə də var, yoxsul qafiyə də var. Məsələn, səlsəbil sözünü götürsək, səlsəbil sözü heç bir halda digərlərinə zəngin qafiyə ola bilməz. Ona görə də bu fikir burada istənilən halda yanlış fikirdir. E bəndində isə ayrı-ayrı beytlərdə ifadə olunmuş fikirlərin daxili məntiqə əlaqələri, uğurlu qafiyə sistemi əsəri daha da kamil edir. Bəli, mən Türkün dili şeirinin həm oxunaqlığı, həm asan yadda qalmasının səbəbi də orada cümlə misallar daxili, şeir vadiləri daxili məntiqə əlaqələrinin düzgün qurulması, uğurlu qurulması və qafiyə sisteminin də qeyri-adilidir ki, bu şeirə də xüsusi bir estetiklik gətirir. Bu da bizim doğru fikrimizdir. Deməli, müəyyən elədik ki, cavab bu sualda məhz D bəndidir. Bu qədər əziz müəllimlər, hər birinizə uğurlar arzu edirəm. Növbəti izahlarda görüşənədək.